2001 Texpasport belə bir 4 fara çıxardırıq. 2.7 CDI, avtomat sürətlər qutusu, universal. 10.900 manatla avtomobilimiz çıxır satışa. Təkrar qeyd edirəm. 2001 Texpasport 2.7 CDI. Avtomobil tam ideal vəziyyətdədir. Mühərriki, sürətlər qutusu, kosmetikası, təkərləri, bütün hər bir şey qaydasında, avtomobil otur sür vəziyyətdədir. 10.900 manatla çıxır satışa avtomobilimiz. Universaldır. Bilənlər bilir bu avtomobilin nə qədər işə yarayan olduğunu. Çox səliqəli, polnu full komplektasiyadır. Elektron oturacaqları, dəri salonu, monitor, klimat kondisioner tam qaydasında otursür avtomobildir. Multiskanına kimi hər bir şey işlək vəziyyətdədir. Arxa oturacaqlarına kimi qaydasındadır. Təkrar qeyd edirəm. 2001-ci il universal 4 fara. 2.7 CDI avtomat sürətlər qutusu 10.900 manat, sahibidir, 400 manat zəhmət haqqımızdır. Avtomobil salondadır.